Müğənni Musa Musayevi tok vurub. Axşam az xəbər verir ki, bu haqda 5-də 5 verilişində aparıcı Zaur Kamal deyib. Proqram əməkdaşları sənətçinin evinə yollanır. İfasının həyat yoldaşı Təranə Qumral məsələ ilə bağlı açıqlama verib. Qonaq gedirdik, işıqları söndürmək istədik. Həmin an şirt patladı, o hissə yandı, vəziyyəti hələ tam yaxşı deyil. Zaur tikanlarını saxla. Zaurun Musaya dəyən daş Təranə ayağına dəysin sözlərinə Qumral Təranənin ayağına dəyən daş Zaurun başına dəysin cavabını verib.